Sonan xanım, bugünkü fəaliyyətiniz necədir? Ümumiyyətlə, filmlərə çəkilirsinizmi? Dəvətlər olur və əlbəttə ki, mən seçim qarşısında qalıram. Və bu yaxınlarda da bir dəvət olur. Və əlbəttə ki, özümə uyğun nəyi bilirəm, sonra razılaşıram. Yalvarırım sənə, çıx ged Eldar. Nə onu bax? Məktub almışam. Mənim indiki fəaliyyətim teatrla və institutla bağlıdır. Çox maraqlı uşaqlar görürəm, çox böyük potensiyası olan uşaqlar görürəm. Teatr olmasa, kino olmasa, mən də yoxam. Nələrsə əldə etməyim sənətdə, həyatda, ümumiyyətlə, mənim birinci növbədə mənim ən çox sevdiyim müəllimim Vaqif İbrahimoğlu ilə bağlıdır. Sənətdə və institutda olmağımın, ümumiyyətlə institutda olmağımın əsas səbəbi də Həmidə Ömərovadır. Əlbəttə ki, sonraki illərdə mən aktorlara dərs deməyimlə də Ötkən müəllimə mən çox minnətdaram. Mənə epizod da təklif olunsa, mən çəkilərəm. Amma o epizod elə epizod olmalıdır ki, yəni aktor orada nəsə eləyib özünü göstərmək, bir stəkən çay gətirib qoymaqla ibarət olmasın ondan. Mənim yaşlı olan aktrisalar, məndən yaşlı olan aktrisalar üçün doğrudan da yazılmır. Gənclər üçün yazılır. Çox gözəldir ki, yazılır. Filmlərimiz də çox çəkilmir axı. Önəm verilir ancaq gənc qəhrəmanlara. Əziz tamaşaçılar, avtoqraf rubrikamızda yəni qəhrəman, əsas qəhrəman onun bəlalı sevgisi filminin xalitəsi Sona xanım Mikayılova idi. Biz sabah onun yolunu gözləyirik. Yəqin açıqlamaları ilə filmlərə çəkilməsi və çəkilməməsi ilə əlaqəli öz deyərdim açıqlamaları ilə bizi də sevindirəcək və bu barədə bizə məlumat verəcək.